nə deyir deyir ki mal dövlət bol idi millət fərəhli fərəhlə gəlirdi hər təzə ili bu rifahdan sonra gəldi elə gün xalq şükür etməyi unutdu bütün təkəbbür onları çıxartdı yoldan çıxdı yadlarından böyük şaradan kim nemət verəni yada salmasa şükür eləməsə razı qalmasa dar olar başına bu geniş cəhan onun ruzusu da çıxarı qayadan ən izamı kənzarı deyir. Yetti gözəl əsərində gətirir 78-ci e, səhifədə. Elhamdülillah demək lazımdır. E, əgər Allahın verdiyi ruzidən yesən, elhamdülillah deyin. yeməyə başlayarkən bismillah, qurtardığın zaman, yediyin zaman elhamdülillah deyin. Çünki elə insanlar var ki, acı yatırlar. Yəni sən bunu yeyə bildiyin üçün, tox yata bildiyin üçün elhamdülillah deyin. Əgər sən yağışdan, soyuqdan və istidən qoruyan bir evim varsa elhamdullah deyənəm. Çünki elə insanlar vardır ki, çöllərdə soyuqda, istidə və yağış altında qalırlar. Əgər övladın rahat yeyir, rahat içir və rahat yatır, rahat qalxırsa elhamdullah deyənəm. Yəni çünki elə xəstə var. Elə əlil uşaqlar var ki, valideynləri onları görəndə həsrət çəkirlər. Əgər sən və sənin ailən əmin amanlıqda yatırsınızsa Elhamdülillah deyin. Çünki elə insanlar var ki, bombalar altında yatır. Əgər sən valideynlərin, dostların və qohum əqrabalarınla birlikdə elhamdülillah deyin. Ya qohumlarınla, valideynlərinlə, dostlarınla bir yerdə olsan, elhamdülillah deyin. Çünki elə insanlar var ki, qəribçilikdə həsrət çəkirlər. Hətta bunlar müsəlman olanlar üçün kəsərlidir. Əgər sən müsəlmansansansa və Allahə səcdə edirsənsə, elhamdülillah deyin üsalma sensə Allaha səcdə edirsənsə, Allaha səcdə etməyə müvəffəq olubsansa elhamdülillah de ilə. Çünki elə insanlar var ki, daşlara ibadət edirlər, qəbrlərə ibadət edirlər. Nə qədər ağrısızdılarsa, inəkələrə ibadət edirlər, onlara səcdə edirlər. Bir sözlə hər halınızda Allaha şükür etməyi bacarmalıyıq. Hər halımızda Allaha şükür etməyi bacarmalıyıq. Buna görə də Allahdan Ona şükür edə bilməyi istəyəcək davamlı bir şəkildə dualarımızda və Allahımız mən səndən sənə şükr edə bilməyi istəyirəm deyəcəksən və bu şükür edə bilmək nimətini Allahdan istəyəcəksən çünki Allahın nemətinə şükr etmək